dörd siyasi qrup Avropa Parlamentinin çərşənbə günü keçirilən iclasında Macaristanın hökumətinin addımları ilə bağlı birgə bəyanat yayıb. Macaristandakı hadisələrdən sonra Avropa Birliyi Komisyonu da əlaqədar qanunları araşdırmağa başlayıb. Komisyon başçısının köməkçisi Frans Timmermans araşdırmaya şəxsən nəzarət edəcək. Bu da məsələnin son dərəcə ciddiyə alındığı mənasını verir. Avropa Parlamentinin liberal qrupunun üzvü Hollandiyalı Sofia Wild Macaristana qarşı qadağaların gündəmə gətiriləcəyini də istisna etməyib. Ümid edirik ki, bir ultimatuma gərək qalmadan hər şey yoluna düşəcək deyə Sofia Wild əlavə edib.